Balacaan rayon polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən nəzarət profilaktik tədbirlər zamanı aktiv koronavirus xəstəsi ictimai yerə də açılıb. Rayonun Tallar kənd sakini Etibar İsmayilov ev şəraitində müalicəyə zəlb edilməsinə baxmayaraq, o yaşadığı ünvanı tərk edib və digərlərinin sağlamlığı üçün real təhlükə yaradıb. Həmin şəxs idarə etdiyi VAZ 2106 markalı avtomobillə şəhər ərazisində hərəkət edərkən polis əməkdaşları tərəfindən saxlanılıb. Onunla izah edici söhbətlər aparıldıqdan sonra tibbi prosedurlar da gözlənilməklə yaşadığı ünvanına geri qaytarılıb. Etibar İsmayilov barəsində Balaşən rayon polis şöbəsində cinayət işi başlanılıb.